Kanada təhsil vizası üçün lazım olan ən vacib 4 sənədlər hansılardır? Videoya sona qədər tam baxın, çünki heç kim danışmır bu sənədlərdən. Kanalı abunə olun, videonu bəyənin, amma dostlarınızla paylaşmayın. Sənəd hazırlayanda müraciətinizi gücləndirən ən vacib əlavə sənədlər var ki, onları unutmayın. 1. Promotion letter. Əgər məktəbi bitirib birbaşa təhsilə müraciət edirsənsə sənə lazım deyil, amma işləyirsənsə mütləq göstər. Bu sənəd yəni sizin Kanada'da təhsil aldıqdan sonra işlədiyiniz yerin sizə vəzifə artımı təklif etdiyini göstərir. Amma diqqətlə yazın ki, səfirlikə yönəlmiş yox, sizə şəxsi yönəlmiş olmalıdır. 2. Bank statement. Sənəd kimi yazılmır, amma sizin bank hesabındakı məbləğ ən azı təhsilinizi, yaşayış və səhiyyət xərclərinizi qarşılayacaq qədər olmalıdır. Sizə kimsə sponsor olursa, hesab göstərəndə diqqətli olun. Çox adam səhv edir. Əgər atası, anası, yaxın adamı ona sponsor olursa, 100.000 dollardan çox bank hesabı göstərir. Hansı ki, onun biznes hesabına bağlıdır. Məbləğin olduğu hesab biznes hesabı yox, öz şəxsi hesab olmalıdır. Reject almaq istəmirsinizsə diqqətli olun. 3-cü sənəd. Əgər evlisinizsə və tək gəlirsizsə, niqah haqqında şərətdə məni yükləyin ki, sizi ölkəyə bağlayan səbəb var. Özünüz gəlib sonra yoldaşınızı gətirmək istəyirsinizsə, əvvəlcə özünüz təhsil vizası alın. Sonra Kanada'ya çatanda təhsil icazə sənədi aeroportda veriləcək. Yəni təhsil vizası, təhsil icazə sənədi demək deyil. Bu aeroportda verilir. Sənəd də olandan sonrala yoldaşınıza iş axtarmaq üçün icazə sənədindən müraciət edin. Ailə birləşməsi kimi yoldaşınız da gəlib sizə qoşulsun. Onun təhsil almağına ehtiyac yoxdur. Birbaşa iş üçün gələ bilər. 4-cü sənəd. Bütün bunlar var, gözlü müraciət hazırlayırsınız, amma letter of explanation sənədi yoxdursa, unudun vizanı. LOE sənədi ən vacib sənədlərdəndir və bütün göstərmə adınız, sənədlərin, müraciət zamanı izahıdır. Yazılmaq qaydasını bilmirsizsə mənə müraciət edin, biriyə yazaq. Kanada-ya inteqrasiya etmək istəyənlər profildəki linkdən ödənişli mentorluq xidmətinə yazıla bilərsiniz. Qısa məlumat yazdıqdan sonra əgər göstəriciləriniz hər hansı imigrasiya proqramlarına uyğundursa, qəbul edib sırf sizə uyğun proqramları seçib müraciətə hazırlayacağam. Kanala abunə olub videonu bəyənin, amma dostlarınızla paylaşmayın. Növbəti videoda görüşənədək uğurlar.